Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Rəylərdə Xankəndi Azərbaycandır yazın. Nikol Paşinyan dövlət başçılarına 2022-ci il sentyabrın 13-də gecə yarısından başlayaraq ağır silahlar və puaların tətbiqi ilə toqquşmaların baş verdiyi Ermənistan və Azərbaycan sərhədində bəzi ərazilərdə vəziyyət barədə məlumat verib. Paşinyan iki şok fakt açıqlayıb. Tifim katibliyindəki mənbələrdən verilən məlumata görə Nikol Paşinyan həmkarlarının suallarını cavablandırarkən bir sıra sensasiyon etiraflar edib. Ermənistan tərəfindən bütün Ermənistan-Azərbaycan sərhədinin minalanmasının, eləcə də Azərbaycanla sərhəddə hərbi infrastrukturun yaradılmasının yol verilməzliyi ilə bağlı. Azərbaycanın mövqeyini səsləndirən dövlət başçılarından birinin sualına cavab verən Paşinyan deyib ki, Ermənistan sərhədlərinin mühafizəsini gücləndirmək üçün bu tədbirləri görüb. Bununla da Paşinyan ilk dəfə olaraq delimitasiya edilməmiş sərhədin qeyri-qanuni minalanması və Ermənistanın Qarabağın işğaldan azad edilmiş rayonları yaxınlığında iri hərbi bazalar tikməsi faktlarını təsdiqləyib. Bundan əlavə dövlət başçılarına son döyüş əməliyyatlarının təfərrüatlarından bəhs edən. Paşinyan Azərbaycan ordusunun bölmələri ilə döyüşlərdə həlak olanların həqiqi sayını açıqlayıb. Paşinyan sentyabrın 13-də 150-dən çox erməni hərbçisinin həlak olduğunu bildirib. Baxmayaraq ki, bundan əvvəl Ermənistan parlamentində çıxışı zamanı o 49 nəfərin öldüyünü açıqlamışdı. Akkin Az redaksiyasında Nikol Paşinyanın çıxışının tam stenoqramı var. Lakin etik mülahizələrə əsaslanaraq və Azərbaycanın digər kitimt üzvü olan dövlətlərlə müttəfiqlik münasibətlərinin yüksək səviyyəsini nəzərə alaraq, baş nazirin Ermənistan ictimaiyyətini şoka sala biləcək digər sensasiyon etiraflarını açıqlamış. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.